sinema. Hörmətli dinləyicilər, Dost Sinemadasız. Qonağımız Azərbaycan Respublikasının xalq artisti, görkəmli kinorejissor, ssenarist, adı sözün əsl mənasında Azərbaycan kinosunun brendi olan Vaqif Mustafayevdir. Vaqif müəllim, xoş gördük. Əslində, mən özüm ilk dəfə özümü sizin proyektdə gördüm və xoş gördüm. Özümü xoş gördüm. Filminizdə məşhur bir ifadə var. Mən balacaydım, büyüdüm. Necə oldu ki, kinorejissor Vaqif Mustafayev oldunuz? O ki, qaldı deməli, o mən balacaydım, sonra büyüdüm. Əslində, belə də vardı, əslində, belə də var. O, qəbir daşında yazılır, filan ildə anadan oldu və filan ildə vəfat etdi də. Onun arasında mən deməli düşünmüşəm ki, mən balacaydım, sonra büyüdüm. Yəni, o doğulmaqla vəfat etmək arasında balacaydım, sonra büyüdüm. Və deməli orada o filmdə o elə deyir qəhrəman, çünki onun biografiyası özünü maraqlandırmır, öz biografiyası. Ona ancaq o lazımdır ki, balacaydım, böyüdüm. Yəni bilirsiniz, bu nədir, bu nə deməkdir? Bu mənim düşüncəmdir, mən belə düşünürəm. Yəni başqası başqa cür düşünür, başqa məntiqlə yanaşır. Mən bax belə məntiqlə yanaşıram. Vaqif müəllim, Bəyin Oğurlanması filmi hər kəsin sevimli bir filmidir. Nə qədər baxsaq da doymuruq. Necə yarandı Bəyin Oğurlanması? Mən ümumiyyətlə Moskvada təhsil alandan sonra mən o fikirlə də gəlmişdim Azərbaycan Film Kino Studiyasına ki, çevriliş edim yanında, bu düşüncələrdə çevriliş edim və öz dətərdiyim, öz baxışımı, öz rakursumdan gördüklərimi insanlara bildirim. Mən gələndə kino studiya deməli çox çətin bir durumda idi. O vaxtları deməli plan təsərrüfatı idi də, bütün SSRİ boyu plan təsərrüfatı və orada Azərbaycanda deyək ki, bir film yananda, bir film çəkilməyəndə deməli plan pozulurdu, ümumi mənzərə pozulurdu SSRİ-də və bu çətinliyə gətirib çıxardırdı. Yəni kino studiya mükafat alırdı, almadı mükafat o il. Deməli, rejissor hansı ki götürmüşdü Bəyin Oğurlanması filmini, o imtina etmişdi filmdən. Yəni, o filmi özü başa düşmüşdü ki, çəkə bilməyəcək. Çünki o filmin ssenarisi, mən onu oxumuşdum, qabaqlar deməli çap edirdə, balaca broşura şəkilində, deməli, filmlərin ssenarisində, istisadə buraxılmış filmlərin ssenarisində. Mən də bütün bunların hamısını oxuyurdum ki, görün bu kinostudiyada nə var, nə yox. Və onu oxuyanda mən özüm dəhşətə gəlmişdim, çünki bu film opera idi. Bu dramatik film opera idi. Orada Kosa adında bir deməli qəhrəmanlardan biri, balaca bir Kosa var idi orada. Hansı ki öz deməli köklərinə qayıtmaq üçün o yeri qazıb, min dənə hoqqalardan çıxırdı, yerin altı ilə gedirdi, çıxırdı. Nə bilim orada sonra nə bilim bir oğlan bir qızı sevirdi, amma nənəsi qoymurdu. Nə bilim bax belə şeylər var idi. Hansı ki mənim ətimi ürpəşdirdi oxuyanda onu. Birinci filmin də deyənə deməli Ceyhun Mirzayevin də birinci filmidir, tam metrajlı. Ona görə ikiniz bir yerdə bunu eləməlisiniz. Mən dedim ki, elə qoy elə Ceyhun Mirzayev eləsin də, çünki o tam sərbəst bunu edə bilər axı. Dedi, yox. Çünki sən orada bitirib gəlmirsən, sən deməli həm dramaturji düşüncən də var, bunu deməli eləmək, dəyişdirmək lazımdır bunu, bu ssenarini. Və belə ultimativ şəkildə mənə başa saldılar ki, ya bunu mən bu işlə məşğul oluram, ya da qapılarımız açıq, amma buradan çıxmaq üçün də. Buradan çıxmaq üçün, kino studiyadan çıxıb gəlmək üçün. Yəni, biz səni işlə təmin eləmək deyirik, təmin eləməməliyik, qardaş. Bax, sənə deyirik ki, gəl bunu çəkdirəm. Mən məcbur oldum, razılaşım. Amma bir şərtlə ki, mən bunu gərək deməli, onu da dəyişdirəm də. Çünki mən film opera çəkməyəcəm, axı, dramatik film opera kösü haqqında. Hansı ki, deməli, yerin altı ilə gedir. Bu, niyə yerin altı ilə getməlidir? Bu simvolika, bu deməli, nətər demişsə, belə bir simvolik bir baxış mənə xas deyil, bu mənimki deyil də. Dedilər, yaxşı ki, 10 gün sənə vaxt verilir, ged otur evdə. Bütün sənin ərzaqlarını da daşıyacaq ora, ki, nə lazım sənə ki, heç elə tərpənməyəsən və otur bunu elə. Mən də neyim də, getdim, oturdum, ərzaqları doğrudan gətirdilər. Ərzaq deməli, problemlərimi həll edirdilər, kino studiyanın rəhbərliyi.
Mən oturdum denen bu salam sağ ol filan peşmecan Yaşar obrazı yok idi İsrafil onu koydum oraya. Sonra bir əməlli başlı bunu abra saldım ve düşündüm ki bu sujet belə olmalıdır ki bu xətti belə olmalıdır ki. Deməli bu oğlan bu kızı sevir, kız oğlanı sevir ama bunların valideynləri de birbirini sevir ama bunu gizlədir. Ha, bu ya bunlar xoşbaxt olmalıdır bunların valideynləri ya da bu uşaqlar xoşbaxt olmalıdır. İkisi de həm uşaqlar həm valideynlər xoşbaxt olabilməz. Bunun üstünde kurdum ama komediya janrında ve çalıştım ki maksimum gülmeli ve demeli aktörleri da böyle özüm için gözümün önüne getirdim ve bütün demeli bu görkemli aktörlerin hamısını yığdım ve özüm demeli bütün teşebbüsleri götürdüm boynuma. Çünkü heç kim risk eləmək istəmirdi, heç kim inanmırdı ki bundan nəsə çıxacaq falan ve mən demeli bu işi gördüm sona kadar. Sona kadar gördüm ve indiki bu film demeli vah böyle çetinliğiyle her şeye gelip salam sağ ol. Demeli ve sonra mende imkan yarandı ki ben o yaramaz ideyasını hayata geçireyim, o yaramaz filmin ideyasını ve demeli böyle. Dünya şöhretli Bernardo Bertolucci sizin Yaramaz filminizi özünün baktığı 35 en yakışı film siyasına dahil etmişti. Yaramaz filmi Azerbaycan kinosunda bir çevriliş etti. Mene maraqlıdır ki, o vaxt Yaramaz'la bağlı hansı reyleri alırdınız? Demeli bu Yaramaz filmi saat yarım ərzində demeli çevriliş yarattı doğrudan. Mən yadıma gəlir, deməli, burada festival keçirildi, beynəlxalq festival, beynəlxalq yox, Ümumi İttifaq festival 88-ci ildə yadındadır. Və filmi də orada salmışlar konkursdan əlavə, konkursdan kənar. Çünki bu 88-ci ilin filmi idi, 88-ci ilin filmi idi Yaramaz. Orada isə 87-nin 7-ci ilin filmləri iştirak edirdi. Ona görə vinyə konkursa deyirdilər, yəni konkursdan kənar. Ha. Konkursdan kənar nümayiş olundu və bir saat yarımdan sonra Abşeron adlanırdı qabaq o Neymarxana. Ha. Orada deməli onun zalında nümayiş oldu və saat yarımdan sonra zal partladı. Mən belə alqışlar, belə deməli avasiyalar, belə aplodismentlər heç var işitməmişdim. Yəni hamı əyək üstə durdu, əl çaldı. Və başladılar ki, gəlin bu filmi konkursa daxil edək. Mən dedim, konkursa lazım deyil bunu daxil edək. Çünki doğrudan da bu düzgün çıxmazdı. O vaxtda deməli, bu film Qoskino, SSR Qoskinosu tərəfindən, Moskva tərəfindən, bu film qəbul olunmuşdu, amma bir şərtlə ki, orada zorakılıq səhnəsi var. Deməli, o filmin qəhrəmanı. Deməli, o xanıma qarşı zorakılıq edir, o da onun sevgilisi olur, onun deməli, o qədər qızı sevirdi ki və o qız biləndə ki, o biləndə qəhrəman ki, o qız da bax o mafiyanın bir hissəsidir və qız müfəttiş kimi gəlir bunun yanına və orada zorakılıq səhnəsi var idi və Qoskino, SSR-nin Qoskinosu belə bir tələb yazmışdı o sənəddə ki trebuyum izliyət iz filma scenu iz nasilovaniya geroyam revizora. Biz tələb edirik ki siz bu filmdən həmin səhnəni bəli çıxardın. Həmin səhnəni, yəni o zorakılıq səhnəsini özdə ən əsası, ən nəyə mən diqqəti cəlb edirəm ki scenu iz nasilovaniya geroyam revizora, yəni qəhrəmanın deməli bu revizoru zorlamasını zorakılıq səhnəsi revizora qarşı, yazmaları xanıma qarşı, yəni müfəttişi zorlama olmaz. Elə çıxırdı. Ona görə filmi faktiki saxlamışlar. Faktiki saxlamışlar və filmə qadağa qoymuşlar. Büro o vaxtın deməli Sovet bürosu burada Azərbaycanda. Ona qadağa qoymuşdu bu filmə. Buna baxmayaraq biz göstərdik bu filmi. Yəni göstərdilər bax bu Ork Komitet festivalın göstərdi və mənim yadımdadır ki, bu festivala gəlmişdi, deməli, Financial Times qazetinin müxbiri. Müxbiri gəlmişdi, Financial Times. O vaxtda belə adlar Financial Times, nə bilim, nə, bunlar hamısı çox qorxuluydu. Valyuta sözü, Financial Times qazeti, və onlar bu filmə baxıb çox bəyənmişlər və məndən intervyu almışlar. Və bu da səsəküyə səbəb olmuş ki, Vaqif Mustafayev Financial Times qazetində intervyu verib. Nəyə girir sonra? Ümumiyyətlə, Sovet insanları arasında nadir bir hadisə idi ki,
Biri var ki hansısa deməli dissident intervyu verir. Bir de var ki deməli Vaqif Mustafayev intervyu verir. Ve bu da belə qınanan bir məsələdir. Deməli ve bu Financial Times gazetinin müxbiri, özü də adlı sanlı müxbiriydi. Bu deməli dedi ki, mənə dedi ki, biz mübarizə aparacağıq deməli bu filmə görə. Bu filmə görə ki, o səhnəni, o səhnəni də kəssər, kəsdirdilər əgər. Bu film o indi necə deyim sizə? Bu film deməli biz sevdiyimiz film kimi alınmayacaqdır. Çünki o çox vacib səhnə idi. Orada qəhrəmanın ümidinin, arzusunun puç olmasını göstərirdi o səhnə. Çünki o qədər bu qıza inanırdı və düşünürdü ki, bax bu qız kimi deməli bu sevdiyi qız kimi təmiz bir insan dünyada varsa, deməli dünya gözəldir, dünyada deməli doğrudan da yaşamağa dəyər. Amma o biləndə ki, bu da o mafiyanın bir hissəsidir o qız. Bu deməli artıq elə bil ki, öz-özünə qarşı bu insan belə bir hərəkətdir. Yəni nətər demişsə, öz-özünə nifrət edərək bunu edir. Yəni o balaca o zat o pəncərə hardan ki buna hava gəlirdi, o pəncərə də bağlanır. Və bu özü-özünə nifrət edərək bax bu zorakılığı deməli edir. Və bu səhnə çıxsaydı film demək olar ki və sağ olsunlar bax o Financial Times qəzetinin müxbiri və ümumiyyətlə o gedib sonra bütün qəzet heyətini qaldırmışdı bu məsələyə qarşı və həmin o festivala Qoskinonun kino komitəsinin bütün SSR kinosunun deməli naziri Kamşalov da gəlmişdi və o Kamşalovu bunlar inandırdılar ki bu rezolyusiyanı, yəni bax bu sənədi götürmək lazımdır. Yəni bu tələbi götürmək lazımdır. Filmdən bu tələbi və nail oldular ona. Biraz da Nakəs filminiz barədə istərdim danışaq. Nə qədər Nakəsə haqq qazandırırsınız? Bilirsiniz, o film sponsor filmiydi. Onu Rusiya və Amerika istehsal etmişdi. Ona görə onlar nə qədər, onlar onu istəyirdilər Oscara təqdim eləsinlər, mənim yadıma gəlir. Və o vaxtları, deməli, 90-cı illərin əvvəlləri idi. O vaxtları kinostudiyanın pulu çatmadı ki, bir dənə subtitr eləsin ona. Çünki Oscar komitəsindən məktub gəlmişdi. O məktub bəlkə indi də qalıb elə kinostudiyada ki, bu filmi biz istəyirik götürək konkursa Oscara. Və deməli, bu pul olmadı deyənə, görün, nə vəziyyət deyilik ki, nostudu o vaxt ki, deməli, bunun pul olmadı, subtitr eləsin, ingilis subtitri. Və sonra ondan qabaq, deməli, dəvət olunmuşdu film Cannes Festivalına. Fakti ki, o film çox, nətər deyim, faciəvi filmdir, dramatik filmdir. Mən də bu dramatik filmlərlə aram yoxdur da, yəni özüm çəkəndə. Olur, belə çəkmişəm, o vaxt özü 90-cı illərin əvvəllərində yanvar hadisələrindən sonra, bilirsiniz, o vaxtları əhval ruhiyyə elə idi ki, elə mənim özümdə də, ki, gülməli mən heç nə düşünə bilməzdim. Yəni, bax, belə bir, mən nakəsə haqq qazandırmıram, mən nə yaramaza haqq qazandırmıram, nə də nakəsə, nə də fransıza, çəkdiyim fransıza. Çünki deməli bunlar üçü də, deməli bu qəhrəmanların üçünü də götürsək, üçü də həm haqlıdırlar, həm də haqsızdırlar. Bilirsiniz, indi bunların təbii ki öz haqqı var, öz daxilində öz haqqları var, tanıdıqdırsa, amma o üçün mən deyirəm. Onu tamaşaçı qoyun. 90-cı illərdə kinomuzda durğunluq dövrü yaşansa da siz fəal şəkildə işləmişsiniz. Hətta başqa ölkələrdən sizə dəvətlər də olub. Bu barədə bir qədər danışaq. Məni çox dəvət edirdilər xaricə. İtaliya, sonra elə başqa ölkələrdə dəvət edirdilər məni, Rusiya, Fransa dəvət edirdi. Mən getdim bir ay yarım qaldım Fransada. Orada da deməli, mənlə söhbətlər apardılar ki, mən qalım, amma mən qala bilmədim. Mənə istəyirdilər daimi orada iş versinlər ki, mən filmlər çəkim. Necə ki, Otar Yosiliani gedib orada qaldı, filmlər çəkdi. Mənə də orada saxlamaq istəyirdi, amma mən qala bilmədim. Yəni, mənə təbiətim elədir ki, mən burasız qala bilməmdir, yəni indi böyük çıxmasın, bilirsiniz, burada qəti pafısı yoxdur, çünki mən necə düşünürəmsə, elə də danışıram. Yəni, vətənsiz mən qala bilmirəm. Vaqif müəllim, siz dövlətçilik və vətəndaş mövqeyini sənədli kinoda fərqli, hər kəsin öyrəşmədiyi bir tərzdə təqdim etdiniz. Azərbaycan xalqının ümumilli lideri Heydər Əliyevin ekranda portretini yaratdınız. Necə oldu ki, sizin əsərləriniz o dövrə qədər Heydər Əliyev haqqında çəkilmiş və əminəm ki, bundan sonra da çəkiləcək bütün portretlərdən üstün oldu? Deməli, bilirsiniz nətər, insanın
əqidəsilə, insanın daxili fikriylə gördüyü iş gərək üst-üstə gəlsin. Mən heç vaxt deməli, nətər deyim sizə, istəmədiyim hərəkət etməmişəm. İstəmədiyim filmi çəkməmişəm. Yəni, ürəyim istəmədiyi. Nümunə mən sizə gətirə bilərəm. Mən bunu dəfələrlə demişəm. Burada da deyim ki, məsələn, Yaramaz filmindən sonra mən Moskvada olarkən meymanxanada idim. Qapı döyüldü, bir xanım gəldi, prodüser idi. O, məşhur prodüser dedi də, daha demirəm kimi. Gəldi və dedi ki, mən istəyəm ki, siz deməli, Mikhoyls haqqında, Samuel Mikhoyls haqqında, Mikhoyls. Deməli, Yahudi teatrının görkəmli aktörü. Moskvada Yahudi teatrı var idi. Onun görkəmli bir aktörü var idi, Salomon Mikhoyls. Onu Stalin güllələtdirdi. Çünki bu Salomon Mikhoyls o qədər özünə nüfuz yığırdı getdikcə ki, bütün dünyada, deməli, o, düzdür, o sovetlərə tərəf işləyirdi, sovetlərə işləyirdi və bütün dünyada bildirirdi ki, yahudilərin həyatı sovet ölkəsində yaxşıdır, gözəldir və bütün dünya yahudilərini, deməli, sovetlərlə bir olmağa çağırırdı. Amma bunun, deməli, bax, bu artan, deməli, həndəsə inkişafı ilə artan, deməli, nüfuzuna qarşı, deməli, Stalin dözə bilmədi, ona dözə bilmədi və onu güllələtdi. Hər halda bu, deyirlər, belə idi. Mənə deyəndə bunu mən deyim ki, siz niyə düşünürsünüz ki, niyə sizə elə gəlir ki, mən bədii film rejissoru, Eldar Yazanovun, deməli, emalatxanasını bitirən bir rejissor, durub indi sənədli film çəkə bilər Mikhoyls haqqında. O, deməli, prodüser dedi ki, mən buna əminəm 100% ki, sizdən başqa bunu heç kim çəkə bilməz. Mən imtina etdim ona. Dedim ki, bilirsiniz, bu əhvalı Mikhoyls'in, deməli, həyatı, fəaliyyəti mənə çox xoşdur və mən doğrudan da çox şadam ki, məni belə sayırsınız, mənə belə təklif edirsiniz. Amma mən bu işlə məşğul ola bilməyəcəm. Sonra xanım bir də gəldi, zənglər elədi, mən bu məsələdən canımı qutardım və razı olmadım. Çünki istəmirdim bunu çəkməyə. Sonra siz, deməli, bir taleyin ironiyasına fikir verin də. Bir müddət keçəndən sonra başqa bir prodüser Moskvada, başqa bir şirkət mənim dalımca düşdü və başladı məndən xahiş eləmək ki, deməli, Stalin haqqında, yəni Mikhoyls'ın atasını yandıran, Mikhoyls'ı gülələyən Stalin haqqında 3 seriyalı film. Sənədli bədii 3 seriyalı film. 3. Deməli, bundan da mən canım qutar. Çünki Stalin mənə maraqlı deyildi ki, mən onun haqqında. Yox, belə maraqlı deyil, mənə maraqlı deyil. Churchill də maraqlı idi, sonra Stalin də, hamı, Brejnev də, hamı, sonra Fidel Castro çox maraqlıdır. Amma o dərəcədə yox ki, mən, deməli, 3 ay, 5 ay, 1 il, deməli, həyatımı həsr edim, bu adamlar haqqında film çəkim. Onlar haqqında düşünüm. Sonra mən gəldim Bakıya, Bakıda, deməli, məndən xahiş elədilər ki, bir yaradıcı xadim, sənət xadimi haqqında film çəkim. O vaxtki rəhbərliyi, ölkə rəhbərliyi xahiş eləmişdi. Mən ondan da imtina etdim. Sonra görün indi necə gətirdi ki, taleh necə gətirdi ki, mən Heydər Əliyev gələndə 93-cü ildə bütün, deməli, bax bu prosesləri izlədiyim, necə ki, o gəldi, ölkəni uçurumdan çıxartdı, uçurumdan ölkəni çıxartdı, xilas etdi xalqı, dilimizi, dinimizi qaytardı və hər şey etdi və məndə bir maraq yarandı və mən yadıma düşdü ki, mən oxuyan illərdə, mən o məktəbdə, böyük siniflərdə, sonra birinci universitetdə oxuyan dövrlərdə, o səhnələr yadıma düşdü, mozalan çəkəndə o vaxtlar yadıma düşdü ki, necə Heydər Əliyev maraqlanmışdı o mozalanla Aynur Məişət evi haqqında. Hətta hansısa konferansda, şəhər konferansında demişdi ki, mən bu yaxınlarda mozalana baxdım, çox maraqlı, bədii formada yoldaşlar bu mozalanı çəkiblər. Və mən gördüm, nə biabırçılıqlar baş verir Aynur, mən sifariş etdiyim Aynur Məişət evində. Burçca bunu demişdi və o da, o yoldaşlardan biri də mən idi. Bunlar hamısı mənim yadıma düşdü və mən maraqlandım və istədim o adam haqqında film çəkir. Yəni, heç kim haqqında, heç bir şəxsiyyət haqqında film çəkmək istəməyən, çəkməyən, nəyinsə bahasına, pulunu, evin bahasına çəkmək istəməyən adam maraqlandı və
Heydər Əliyev hakkında 4 film çektim. Ve o 4 filmden sonra ben görüştüm Heydər Əliyevin özüyle. Gürcü operatörüyle bir yerde, Allah meraklı Lidiyani'yle bir yerde görüştük Heydər Əliyevle. Ve orada ben dedim ki, biz söhbət elədik. Bir uzun müddət söhbət elədik və mən dedim ki, bax o Moskvadan ki sizi Qarbaçov kənarlaşdırdı. Bax mən orada deməli paxıllıq görürəm Qarbaçov tərəfdən. Qarbaçovun tərəfindən paxıllıq görürəm ki, o paxıllıq nəticəsində buna etdi. Deyirəm, mən desə düz deyirsən. Dedim, mən bunu nəinki deyirəm, mən bunu sübut edəcəm. Dedi, sən necə bunu sübut edəcəksən? Dedim, mən gedib Qarbaçovu tapıb, ondan soruşacağım, onu çəkəcəm, o etirafları alacağım. Dedi, sən bunu necə edəcəksən? Axı, Qarbaçov deməli, bu millətin başına nə oyundan gətirir? Yanvar hadisələri törədib burada. Sən də Azərbaycanlısan, o nə tərbəs? Sən, o səni yaxın qoyar ki, sən gələsən, ondan intervyu alasan, onu çəkəsən. Dedim ki, cənab prezident, mənim bir xəsiyyətim var. Yəni, bilmirəm, bu yaxşıdır, pisdir. Mən dediyimə məqsəd qoyuramsa qarşımda. Yəni bu məqsəd ev almaq, maşın almaq, kostyum almaq deyil də. Bu böyük məqsəd qoyuramsa, mən mütləq ona nail olmalıyam. Dedi, bu çox gözəl keyfiyyətdir, mənə dedi. Amma sən bunu edə bilərsən ya yox, o böyük şübhə altındadır. O böyük sual altındadır. Dedim, mən bunu edəcəm. O da baxdı mənim gözlərimə, gördü ki, mənim gözlərim yanır. Heç nə demədi. Sonra 3 ildən sonra mən buna nail oldum. 3 il mən buna sərf etdim. Buna nail oldum, getdim Qarbaçovu çəkdim və bütün etirafları aldım. Sonra getdim aeroportda çəkəndən sonra gizləndim 13 saat aeroportda. Bütün deməli nəyim var isə qoydum meymanxanada ki, elə bilsin ki, mən oradayam. Özüm, yəni belə bir sadə löf bir fikir ki, orada məni tapmazlar. Orada getdim Qırğız ailəsinin yanında oturdum biraz. Sonra getdim Ukraynaların yanında oturdum biraz. Güya mən o ailənin üzvü, yəni bu ailənin üzvü. O üçün belə gizlənim 13 saat mən, 13 saat mən orada gizlənərək axırda. O vaxtda da, o vaxt ərzində də. Deməli, dostlar onu köçürdüb, çoxaldırdılar. O çəkdiyim materialı ki, birdən məni tutsalar, başıma bir hadisə gəlsə, iş gəlsə, deməli, o material heç olmasa qalsın. Çünki bütün etiraflar o materialda idi. Necə o, deməli, o fərmana bu qol çəkib Qarbaçov, deməli, daxil etmək haqqında, qoşunları Azərbaycana yeritmək haqqında. Yeganə sənəd odur. Çünki heç bir sənəd qalmayıb. Nə Kremlədə, heç yerdə qalmayıb. Ancaq o filmdədir o sənəd. Və sonra bütün etiraflar ki, necə Heydər Əliyevi kənarlaşdırdı, niyə kənarlaşdırdı? Özü də etiraf edir ki, orada ki, mən paxıllıq edirdim. Bəli, öz paxıllığının da etirafını edir. Və bütün bu materiallar məndən o vaxt əziz idi və məndən daha çox lazım idi. Ona görə mən onu verdim çox atmağa və bura gəldim. Sonra biz cənab prezidentlə, ulu öndərimizlə görüşdüm və onu çəkdim və film alındı. Bir Əsədin tarixi. Məmur Vaqif Mustafayev. 2001-2006-cı illərdə Azərbaycan Respublikası Mədəniyyət Nazirinin birinci müavini vəzifəsində çalışmışsınız. Bu illərdə kinoteatrı Qoruduz, Azərbaycan Film Kinostudiyasını həmin illərdə orada fəaliyyət göstərən qeyri-kino ünsürlərindən təmizlədiniz. Oğurlanmış Arşın Malalan filmini Azərbaycana qaytardınız. Yəni, istərdim bunları öz dilinizdən eşidək. Kinorejissor Vaqif Mustafayevdən danışdıq, indi də vətəndaş Vaqif Mustafayevdən danışaq. Bilirsiniz, deməli, məndə çox sahələr var idi orada mən nazirliyə gələndə. Musiqi məktəbləri də var idi, muzeylər də var idi, sonra ümumiyyətlə sahələr çox idi. Amma mən nazirdən xahiş elədim ki, bu sahələrin hamısını versin, deməli, başqa mavinə. Amma məndə kino qalsın, çünki kinonu bərpa etmək, kinonu qaldırmaq daha mühüm idi, daha mühüm idi mənim üçün. Və doğrudan da bu işlər hamısı, deməli, baş verdi və mənə bu danışılanda mənə, bilirsiniz, elə bil ki, başqa adam haqqında söhbət gedir. Yəni, bu işlər ki, kinostudiyanı necə mən təmizləmək mənə, deməli, nəsib oldu. Orada o sauna var idi, sonra orada aylar olan restoran var idi, bilirsiniz, dəhşət baş verirdi bu
kino stüdyoda da, sonra başka sahnelerde de. Film Arşın Mağalanı yok idi. Arşın Mağalanı ben bitirmişler, satmışlar arasa. Ayrıca onu ben getirdim. Sonra Bəxtiyar filmin demeli bir hissesi burada, bir hissesi orada. Ümumiyyətlə bir hissesi itirilmişdi. Onu ben yığdım. Sonra benim yadımdadır, yani benim yadıma düşenler. Çünkü her gün 3-4 hadisə baş verirdi. Siz bu adamın yadında çətin qalsın. Sonra belə bir yaxşı, belə bir gözəl bir film vardı, sənədli film. Rəşid Beybutovun iştirakı ilə Radnomu Narodu adlanırdı, Doğma Xalqıma. O film demək olar ki, o da yox idi. Onu tapdım, hardan tapdım indi Allah bilir, nə təlim, yadıma düşmədi necə tapdım. Bilirsiniz, o svalkalardan, o zatlardan, nə bilim, o tullantı olan yerlerden onu mən tapdım, onu mən bərpa elədim. Sonra deməli onun ilk baxışını təşkil elədim Nizami Kino Teatrında. Rəşid Beybutovun ailəsini ora dəvət etdim və orada təmtərağla və yüksək səviyyədə o film tamaşaçılara təqdim olundu. Və sonra o qədər işlər orada baş verir ki, bilirsiniz, mən nətər deyim sizə, hər səhər oyananda elə bil ki, davaya gedirdim. Elə bil ki, müharibəyə gedirdim. Və o məni o qədər yoruldu ki, bilirsiniz, çünki mən o vaxtları tək idim. Və mənə kömək edən, mənə dəstək verən, təəssüf ki, heç kəs yox idi. Bu yaradıcı adamlar da necədir? Yaradıcı adamlarda da, bax bu qibdə, bax bu həsəd, bax bu paxıllıq o qədər deməli çoxdur ki, o üstün deməli bütün bax bu Azərbaycan kinosunun xilasından o istəkdən üstün idi. Ona görə heç kim mənə dəstək vermirdi, kimə nəsə deyirdi. Məsələn, mən Azərbaycanın deməli Şərqin Hollywoodunu yaratmaq istəyirdim. Şərqin Hollywoodunu, ha? Onu yaratmaq istəyirdim burada. Ona qarşı da çıxdılar, buna qarşı da çıxdılar. Yəni, bütün işıqlı ideyalara qarşı çıxan kimləri deyil, özümüzünkilər. Öz xadimlərimiz, öz kino xadimlərimiz, öz nətərdim, yaradıcı adamlarımız. İndi təbii ki, o da bilirsiniz nədəndir, o da nətərdim nədəndir, heç bilmirəm o nədəndir. Heç bilmirəm, açıqın deyim o nədəndir. Amma, bax, bu çalışmalar onu göstərdi ki, o bir əsər var, İadim Polivoyin. Yəni, bir nəfər də əskərdir, ha? Meydanda bir nəfər də əskərdir. Bax, mən onu sübut etdim. Vaqif müəllim, təşəkkür edirik. Təklifimizi qəbul etdiniz. Çox maraqlı bir müsahibə alındı. Belə sözün əsl mənasında bir master-class keçdiniz. Bir daha sizə uğurlar arzu edirik. Minnətdarım.